إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Əziz və dəyərli qardaşlar, Allah həmd olsun ki, Allah subhanahu və teala bizləri bu cür xeyirli bir məclisə inşallah ki, müvəffəq eləyib. Allahdan istəyir ki, məclis xeyirli olsun. Allah subhanahu teala bu məclisi xeyirli, bərəkətli məclisədən etsin, bizim əleyhimizə yox, bizim lehimizə eləsin. Amin. Çünki nə qədər məclislər var ki, qardaşlar, vallahi o məclis sahibləri hələ də anlaya bilmirlər ki, o məclislər bəlkə də onların əleyhinədir qiyamət günü, onlar üçün pis nəticələnəcək. O məclis ki, orada Allaha zik eləmirlər, o məclis ki, orada Allahın dini öyrənilmir, o məclis ki, orada Allah xatırlanmır, ancaq lağlağdan, deyib gülməkdən, boş-boş mənasız şeylərdən, ömrünü mübah şeylərdən keçirməkdən, yəni keçirilən məclislərdirsə, demək bu məclislər o əhli üçün heç də xeyir deyil. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərin birində buyurur ki, Allahı zik etmədən qalxan məclis əhli sanki bir leşin qarşısından qabandan qalxmış kimidirlər. Xeyr məclisləri hara? Bab, elə məclislər hara? Deyib gülməyin də yeri var, zarafat eləməyin də yeri var, şərt yox, biz heç kəs demirik ki, qardaş. Ancaq elə bütün günü məclisdə otur, məclisdən çıxma, qardaşlarla görüşmə, xeyr, hər şeyin yeri var. Lakin yadda sayan, o mübah şeylər çox alanda, qardaş, apara baxırda haramlara çıxardır. İnsan görə həyatını mübah şeylərlə çox sərf eləməsin. İnsan həyatında ibadətə, Allaha da vaxt olmalıdır. Yəni, vaxt ayırmalıdır. Əsas məşğuliyyəti də bu olmalıdır. Yəni, o bizi fikirləşməlidir ki, mənim həyatımda əsas mübah şeylər deyil. Çünki mübah şeylərin üzərində çoxlu dayananda qardaşlar, insanda qafillik yaradır. Məsələn, insan səhər işə gedir, düzdür, işdə dünyasına görə gedir. Gedir, işləyir, çalışır, sonra gəlir evə. Evə gəlir biraz ailəsi ilə, sonra biraz yatır. Sövrəm gəlir sabahsı gün. Hələ ki, mübah şeylərdədir. İndi namaz qılmaq fərzdir, onunsa qılmalıdır, başqa variant yoxdur. Yenə sabah getdi işə, oradan işdən çıxdı, hə, bugün xadın oydu, ailəni aparmalıyam, hara gəzməyə, gəzməyə, axşam gəldi, yenə heç nə yoxdur. Bay, günlərlə vaxtı belə keçəndə, qardaş, bu artıq qafilliyin əlamətlərindəndir. İnsan gələ bax cəmaat namazlarına gedməlidir. İnsan gələ dərslər varsa, dərslərdə iştirak eləmək, xüsusilə dedir ki, qardaşın dərsi olur. Qardaşın dərslərində iştirak eləyin. Ancaq iş, ev, təzədən iş, ev, sonra birdən boş vaxt tapdı, ailə ilə getdim gəzməyə, təzədən yenə iş, ev, bax belə bu ucu qafilliyin əlamətlərindən, qardaş. İnsan da gərək qafillərdən olmasın. İnsan nədən qafil olmalıdır? Qafilliyi də növbədə inşallah, indi növbəti dərsimizdə o haqda danışacaq inşallah, qəflət haqqında, qardaş. Yəni insan, qafillik, məzəmmət olan qafillik də var. Məmduh, yəni təriflənən qafillik də var. O qafillik insanı günahlardan qafilsən, haramlardan qafilsən, fuhuş şeylərdən qafilsən, bu gözəl şeydir. İnsan fuhuş şeylərdən qafildir, bilmir nədir. O şeylərə maraqlanmaz, pis münkər işlərlə maraqlanmaz, o şeylərin dalınca gedməz. Bu şeydən qafil, bu təriflənən qafildir. Lakin insan var ki, insan ya biraz qafilliyə düşür, ya münafilər, kafirlər kimi küllü qafildir, hər şeydən qafildir. Yəni bu adamın Allahın dini ilə, Allahla bağlı heç bir şey yoxdur. İnsan müəyyən qafiliyə düşə bilər əgər bir şeylə çox məşğul olacaqsa, mübah şeylərlə. Bu artıq onda qafilin əlamətlərindən. İnşallah o dərsi keçəndə inşallah müəyyən də təfsir verər inşallah. Əl qərəz sözümün canı odur ki, qardaşlar, insan gərək müsəlmandırsa, müsəlmanın üzərinə düşən öhdəliklər var. O öhdəliklər gərək yerinə yetirsin. Yaşadığı yerdən asılı olmayaraq. Xüsusilə əgər orada cəmaat varsa, orada isə xeyir öyrədən varsa, qardaş, heç o xeyirlərdən özünü məhrum eləməyin. Həris olun. Çünki o xeyirlər sənin axirətin üçündür. Bu dünyada yaşayışındır, işin, gücün, yeməyin, içməyin, bunlar sənin dünyada burada qalacaq, qardaş. Lakin o cür bax, cəmaat namazlardır, qardaşlarla gözəl şəkildə oturub durmaq, gözəl müamilə eləmək. Əgər niyyətin bu olsa ki, mən müsəlman qardaşlarımla bir yerdəyim, xüsusilə bax, belə bir ölkədə, belə bir yerdə öz nəfsimi qorumaq üçün, günahlardan özümü qorumaq üçün, çünki cəmaatda olanda insan günahlardan qorunur. Bilirsiniz, əgər cəmaatdan ayrılan kişi misal nəyə bənzəyir?
sürüdən ayrılmış qoyunun misal, quzunun misalına bənzir. Canavar həmən onu məhv eləyir. Lakin şeytan da belə. Şeytan əgər bir müsəlman cəmaatdan ayrılarsa, onu onun üzərinə musallat olmağa asandır. Lakin cəmaat içində olanda bir müsəlman, qardaşların içində olanda, xeyir məclislərində olanda şeytan ona təsiri az olur. Çünki cəmaatin içindədir, özünü qoruyur, özünü islah eləyir, artıq heç hərəkətlər eləmir, açıq-aşkar günahlar eləmir. Başa düşdün qardaş? Oturduğu salih insanlardan təsirlənir və çalışıb salihlərlə oturmaq lazımdır. Bu, bunun islahına, nəfsin təmizlənməsi üçün ən böyük səbəblərdən biridir. Və qardaşlıq, indi qardaş dedi ki, qardaşlıq haqqında, müamilə haqqında, vallahi bu qardaşlıq, qardaş, müsəlmana verilmiş ən böyük nemətlərdən biridir. Sən təsəvvür elə, Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələri Məkkədən Mədinəyə hicrət eləyəndə, Allah Rəsulunun gördüyü üç əməldən biri hansıydı? Mühacirlərlə ənsarlar bir-birinə qardaş elədi, yaxın elədi. Qardaşı bağla. Niyə? Çünki onlar mühacir idi. Öz yerlərini, yurtlarını, mallarını, dövlətini, ailələrini qoyub gəliblər Mədinəyə. Baxma, insan darıxır, insan qəm-qüssəyə düşür. Buna təsəlli verəcə nəsə lazımdır ki, bunu təsəlli tapsın onunla. Allah Rəsulu onları ənsarlarla qardaş elədi, mehriban elədi. Hətta o dərəcədə ki, bu mehriban qardaşlıq bağları möhkəm olmuşdu ki, öz mal, biri gəldi ki, malımın hamı səndir, nə istən elə. O birisi gəlib deyərdi ki, mənim bu qədər zövcəm var, hansı sən boşayım evlən, tək ki, qardaşındakı o qəm-qüssə aradan qalxsın. Çünki Allah Rəsulüncə qardaşlığa fikir verir. Onun qədər qardaşlıq şəriətimizdə ən xeyirli əməllərdən biridir. Dinin də əsaslarından biri budur, qardaş. Din nə üçün gəlir? Din insanları birləşdirmək üçün, düzdürmü? İman üzərində. İslam üzərində müsəlmanları, insanları birləşdirib, onları qardaş eləmək üçün gəlib. Və, İslam dini də qardaşlığa xüsusi qiymət verir. Allah Subhanahu wa Taala baxın, Quran-ı Kərimdə buyurur ki, وَالَّذِينَ جَاءُ مِنْ بَعْدِهِمْ يَقُولُونَ رَبَّنَا اغْفِرْ لَنَا وَلِإِخْوَانِنَا الَّذِينَ سَبَقُونَ بِالْإِيمَانِ وَلَا تَجْعَلْ فِي قُلُوبِنَا غِلًّا لِلَّذِينَ آمَنُوا رَبَّنَا إِنَّكَ رَءُوفٌ رَحِيمٌ Allah Taala buyurur ki, sahabələrdən sonra gələnlər, yəni bu ayə ümumi hamıya aiddir. Onlardan sonra gələnlər deyərlər ki, ey Rəbbimiz, bizi və bizdən öncə iman gətirmiş qardaşlarımızı bağışla və bizim qəlbimizdə iman gətirənlərə qarşı nifrət və həsədə yer vermə. Ey Rəbbimiz, həqiqətən sən şəfqətlisən, rəhəmlisən. Görürsən, ayə necə qardaşlığa fikir verir. İnsan həmişə müsəlman qardaşına qarşı rəhmli, şəfqətli olmalıdır. Həmişə onun üçün dua eləməlidir. Həmişə onun üçün xeyir istəməlidir. Xüsusilə əgər imanda onu qabaqlayan qardaşsa, ondan qabaq iman gətirmişsə, onun hörmətini saxlamalıdır. Onun üçün rəhmli və mərhəmətli olmalıdır və ümumi olaraq bütün müsəlmanlara. Çünki Allah Subhanahu taala müsəlmanları, insanları biz nəyə görə müsəlman müsəlmana qardaş deyir? Allah Subhanahu taala insanlar nəyə görə bir-birinə qardaş adlandırdı? Müsəlmanları. Çünki onlar İslam dini üzərində birləşir, onlar qardaş olur, düzdürmü? Yoxsa ki, sən görməzsən, heç var ki, Quran və ya hədisə gəlsin ki, Nəssani qardaşlar, Yahudi qardaşlarımız yox. Bu qardaşlıq kəlməsi nəyə görə belə əzəmətli olub? İslam üzərində birləşdiyinə görə. İnnəməl müminunə ixvə. Həqiqətən möminlər qardaşdırlar. Görsən, gəlib demir, ailərdə hədisə gəlmir ki, həqiqətən kafirlər, yahudilər müsəlmanlarla qardaşdır. Gələ bilməz, niyə? Çünki bu qardaşlığa səbəb nədir, qardaş? İmandır. İslamdır. Bizi bir-birimizə qardaş elə nə oldu qardaş? İman və İslam oldu. Yoxsa belə baxanda hamımız ayrı-ayrı yerdən gəlmişiz, bir-birimizi tanımırdıq. Lakin Allah Subhanahu bizi nə ilə birləşdirdi? Bu İslamla, imanla birləşdirdi. Deməli şəriətimiz İslam dini bu qardaşlığa mühüm yer verir. Və qardaşlığı qoruyub saxlamaq, bunun üçün çalışmaq hər bir müsəlmanın borcudur. Kim ki arada nifaq salmaq istəyir, qardaşlığı parçalamaq istəyir, ona qarşı gəlir həmişə sərt mövqedə olasan. Ya islah eləməlisən, düzəlməlisən, görsən düzəlməyən qardaş nifaq salır, qardaşlığı münasibətlərini korumağa çalışır. Elə insanlara qarşı sərt olmaq lazımdır ki, qardaş, sən bizim qardaşımızı ağırdan qaldırırsan. Şəriətin əsaslarından biri nədir? İnsanlar bir yerə cəm eləmək, iman, İslam üzərində qardaş eləmək. Amma sən gəlir nifaq salırsan, ixtilaf salırsan qardaş, sənin qardaşlığın bizə mane olur. Ya özü düzəldəcəksən, ya ki, bizdən uzaq duracaqsan. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, baxın, bu deyəcəyim şeylər hamısı bu qardaşlığa aiddir. Allah Rəsulü sallallahu aleyhi və səlləm deyir ki, siz iman gətirməyəcə cənnətə daxil olmayacaqsınız. Və bir-birinizə sevmədikcə iman gətirməyəcəksiniz. Sizə elə bir şey öyrədimmi ki, siz onu etdiyiniz zaman bir-birini sevəcəksiniz, aranızda salamı yayın. Görürsən, bir müsəlmanın bir müsəlmanı sevmədikcə heç bir kamil iman sahibi ola bilməz. Bu hədislər nə üçün? Onu sənə göstərək, qardaş, müsəlman müsəlmanı sevməlidir.
Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hədislərin birində müsəlmanın müsəlman üzərində 6 haqqı var, başqa əsgərdə 5 haqqı var. Deyir, nədir o haqlardan? Xəstələrini zaman ziyarət etməsi, salam verən salamını alınması, düzdürmü? Asqıranda yarhamuk Allah deməsi, xəstələrini zaman ziyarət etməsi, cənazəsində iştirak eləməsi və dəvət eləyəndə icabət eləməsi. Bu hədis nə üçündür? Birləşdirmək üçün. Müsəlmanı müsəlmana mehriban eləmək üçün. Yoxsa təsəvvür eləyin ki, bu hədisdə bu ailələr olmasa, qardaş xəstələrin heç kim onu ziyarət eləmir. Deyir ki, mənim neyim lazımdır, qardaş xəstələrin xəstələrin, mənim də işim gücüm var da. Və ya toyuna çağırır, gələn yoxdur. Asqırır, nə yarhamuk Allah deyən var, nə Allah sənə rəhmət öz işində gücündə. Lakin bu hədislər onun göstərir ki, bax ey müsəlman, sən müsəlmanın müsəlman üzərində haqqları var. Başqa bir hədisə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əgər bir müsəlman xəstə qardaşını ziyarət eləyərsə, əgər sabah ziyarət eləyərsə, səhərə qədər 70 min mələk onun üçün məğfirət diləyər. Əgər axşam səhər dedim, əgər axşam ziyarət eləyərsə, səhərə qədər 70 min mələk onun üçün bağışlanma diləyər və deyək, Allahıma qulunu bağışla. Əgər səhər ziyarət eləyərsə, axşama qədər 70 min mələk o qul üçün, müsəlman üçün bağışlanma diləyər. Mələklər də Allahın ən hörmətli qullarından biridir. Heç Allaha asi olmazlar və Allahın əmr etdiyi bütün şeylər yerinə yetirərlər. Və bu hədis nə üçün? Onun göstərir ki, bax, ey müsəlman, sənin müsəlman üzərində haqqın var. Xəstələnsə deməli ziyarət eləməlisən. Demirsən, onu sevməlisən, ona qarşı şəfqətli, mərhəmətli olmalısan. Müsəlmanlar bir cəsəd kimidir. Bir bədən üzü ağrıyanda hamısı şikayət edir. Hamısı ağrıyır, hamısı əziyyət çəkir. Bax, müsəlman belə olmalıdır. Yoxsa bir müsəlmanın başı bəla çəkir, o birisinin bundan xəbəri yoxdur. Heç maraqlanmır, axtarmır, ziyarət eləmir. Onun ehtiyacını aradan qaldırmağa çalışmırsa, deməli o həqiqi olaraq müsəlman İslam qardaşı nə olduğunu dərk eləməyib. Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə buyurur ki, Allah üçün ən sevimə olan qol insanlara daha çox faydalı olandır. Və ən sevimli əməllər Allah üçün hansıdır? Sadalir Peyğəmbər sallallahu aleyhi və səlləm. Deyir, bir müsəlmanın qəlbinə sevinç salması, onun ehtiyacını, borcunu ödəməsi, onun qarnını doyudurması Allaha ən sevimli o əməllərdən biridir. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm devam edir. Deyir ki, bir müsəlmanın ehtiyacını ödəmək üçün mənim etiqafdan çıxıb mənim gedməyim, onunla gedməyim, ehtiyac ödəmək üçün bu məsciddə bir ay etiqaf eləmək də mənim üçün daha sevimlidir. Yəni, sənim ki, insan etiqafa girsə, etiqafdan çıxmalı deyil, düzdürmü? Əgər heç bir zəruri şey yoxdursa. Deyir, lakin bir müsəlman ehtiyacı ödəmək üçün, onunla çıxmağım, onun ehtiyacı ödəmək çıxıb gedməyi. Mənim üçün, deyir, bu məsciddə, öz məscindir, Peyğəmbər məscindir. Bir ay etiqaf etməkdən mənim üçün daha xeyirlidir. Bu nə deməkdir? Bu onu göstərir ki, müsəlmanın, müsəlmanın nə qədər böyük bir haqqı var ki, səni məcbur edirsən etiqafdan çıxıb gedib müsəlmanın ehtiyacını ödəyəsən. Nə qədər həssab var, Allah Rasulü nə deyir borc verən alanlar üçün? Əgər hər dəfə gözləyərsə, onu sədəqə yazdılar. Borcundan, vaxtı qutarandan sonra isə iki qat sədəqə savabı yazdırır. Sanki sən ona həmin məbləğ qədər sonra sədəqə vermişsən. Kim bacarırsan onu, qardaş. Bir nəfər 100 manat, 500 manat, 1000 manat borc ver. Sonra hər gün o qədər sədəqə verməyə qadirsən, qadir deyilsən. Amma sən səbr eləsən, qardaşına möhlət versən, sanki eyni qədər hər gün sədəqə vermiş kimi. Halbuki biz onu bacarmırıq. Cəbimizdən 5 manat gündə sədəqə çıxsa böyük şeydir. O çıxmayanlar da var. Yəni, bu hədislər nəyə görsə, onu görsə, qara, sənin müsəlman üzərində haqların var, qardaş. Müsəlmanların sənin üzərində haqları var. Sən o haqları qorumalısan. Hətta özün ehtiyacın olsa da belə, çalışıb onun ehtiyacları və öz ehtiyaclarından üstün tutmalısan. Mənim bəs onu bağışlayacaq. Tələsmə, axırda danışacaq. Sual cavab hamısı axırdadır. Bax ki, ayədə Allah subhanətə nə deyir? Deyir, وَالَّذِينَ تَبَوَّأُ الدَّارَ وَالْإِيمَانَ مِنْ قَبْلِهِمْ يُحِبُّونَ مَنْ حَاجَرَ إِلَيْهِمْ وَلَا يَجِدُونَ فِي صُدُورِهِمْ حَاجَةً مِمَّا أُوتُوا وَيُؤْثِرُونَ عَلَىٰ أَنفُسِهِمْ وَلَوْ كَانَ بِهِمْ خَصَاصَةً وَمَنْ يُوقَ شُحَّ نَفْسِهِ فَأُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Ayə fikir verir, biz bunu çoxumuz bacarmırıq. Amma həqiqi iman sahibləri və belə olmalıdır. Allah Taala deyir ki, bu ayədə axirət diyarını mühacirlərdən əvvəl Mədinədə məskən salmış, sonra onlardan sonra iman gətirən kəslər öz yanlarına hicrət edənləri sevərlər. Mühacirlər hicrət elədilər ənsarların yanına. İmanda onlardan qabaq idilər, lakin Mədinə əhli o həmən yerdə onlardan qabaq məskən salıblar. Düzdürmü? Deyir, mühacirlərdən əvvəl Mədinədə yurd məskən salanlar salmış, sonra da iman gətirmiş kimsələr öz yanlarına hicrət edənləri sevərlər. Onlara doğru gələnləri sevərlər.
Onlara verdiklərinə görə qəlblərində peşman hissi duymazlar. Nəsə pul verir, nəsə bir şey verir, sonra niyə verdim? Gələ verməzdim. Belə şeylərdə hisslər keçirməzlər. Sonra gör nə deyir. Hətta özləri ehtiyac içində olsalar da belə, onları özlərindən üstün tutarlar. Özü ehtiyac içində olsa da belə, qardaşın ehtiyacını öz ehtiyacından üstün tutur. Deyir, kim ki öz nəfsin tamahından qorunan kimsələr, bax, necə tapanlar onlardır. Yəni, burada ayə göstərək, ey müsəlman, müsəlmanın sənin üzərində haqqı böyükdür. Sənin yanıma gələnə qarşı sevimli, sevgi, məhbət, şəfqət göstərməlisən. Ehtiyacı varsa, ehtiyacını ödəməyə çalışmalısan. Hətta özün ehtiyac içində olsan da belə, onun ehtiyacı və öz ehtiyacından üstün tutmalısan. Deyir, kim ki, deyir, nəfsinin tamahına yəni uymazsa, qalib gələrsə, qardaş, o xeyir tapanlardan, necə tapanlardandır. Görün, bunu kim bazar? Çox adam bunu bazarar mı? Özə ehtiyacı olduğu halda öz müsəlman qardaşının ehtiyacını ödəsin. Onun ehtiyacını, öz ehtiyacını üstün tutsun. Bunu hər adam bacarmır. Düzdür, qardaş. Peyğəmbər sallallahu aleyhi və səlləm yanına sahabilərdən biri gəlir və ayələri sahabilər eşitəndə həmən əməl edirlər. Bizim onlardan fərqimiz odur ki, qardaşlar, biz ayə və hədislərə eşitəndə iman gətirmiş, əlhəmdülillah. Lakin əməl eləməyə çətinlik çəkir, ağır gəlir bizə. İndi bu ayəni tətbiq eləməyə kim bacarar? Hə, ehtiyacı var, amma qardaşın ehtiyacı özündə üstün tutursun. Misal, sənin borcun var, qardaşın da borcu var. Fikirlərsən ki, mən bu borcumu aparım, öz borcumu verim, ailəmə mi yemək aparım, yoxsa aparım, qardaşın ailəsi aciz aparım, ona verim. Gözün qabağına şeytan vəsvəsə, sənin arvad uşağın ac qalır, uşaq ağlayır, səndən yemək gözləyir. Orada da başa qardaşın övladı acdır, yemək gözləyir və yaxud öz ailəsi ehtiyac içindədir. Görüm, insan burada öz qardaşın ehtiyacını, öz ehtiyacını üstün tuta bilərsən, ayəni oxuyursan, deyirsən, görürsən, mən bacararam bunu. Bunu hər adam bacarmam, amma sahabələr bacarırdılar. Hər şeylərindən keçirdilər, tək Allah Taala onlardan razı qalsın. Və ailələr də eşitdə həmən əməl eləyərdilər. Ona görə onda Allah Rəsulun sahabələri idi. Sahabələrdən biri gəldi ki, Əbu Talha radiyallahu anhu. Ayə nə eşidir? Eşidir, ayədə Allah subhanətə deyir ki, Lən tənəlul birrə həttə tunfiqun mimmə tuhibbun. Ən çox sevdiyiniz şeyləri Allah yolunda xərcləmədiyinizə xeyrə nail ola bilməzsiniz. Xeyrə nail ola bilməzsiniz. Ayə nə eşidir, deyir ki, subhanallah, mən ən çox sevdiyim şey xurma bağlarımdır. Böyük xurma bağları var idi. Gəlir Allah Rəsuluna, ey Allahın Rəsulu, bu xurma bağları hamısı sənə verir. Necə istəyirsən, sərf elə. Allah yolunda necə bilirsən, sərf elə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yox, apar onu öz qohum əqrəb arasında paylaşır. O da aparır qohum əqrəblər arasında paylaşır. Yəni bunu biz eşidir ayəni, bunu biz bacararıq, qardaş. Özü qoy bu ayədə, özü bura misal çək. Görüm, ən sevimli olanımızı Allah yolunda verə bilir. Vallahi adamlar var, cibindən bir mal belə sədəqə çıxarmış. Adı da müsəlmandır. İndi mən demirəm, aparaq hər şeyimizi verək. Biz onsa zaten bacarmırıq. Bazarsaq nə gözəl. Bazarsaq biz onların dərəcəsindən satarıq. Biz onlar kimi ola bilmərik. Amma hər halda gör, necə oca bir məqamdır. Ayəni eşidir, ən çox sevdiyi, ən dəyərli olan şeyi apar Allah yolunda sədəqə verir. Ay, vallahi bunu hər adam bacarmaz, qardaş. Özdə kimin arasında paylanır? Bunlar müsəlmanlar arasında paylanır. Və bilir ki, bunu müsəlmanlar yiyəcək. Bax, müsəlmanın müsəlman üzərində haqlar gör nə qədər böyüdür. Və bir müsəlman müsəlmanı sevməlidir. Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Deyir ki, ki müsəlmandan biri nə qədər öz qardaşını sevərsə, Allahın o müsəlmanı, o qola olan sevgisi daha çox olar. Yəni, iki nəfərdir. Deyər ki, vurğun qardaşla Eyşad qardaş. Bir-birini Allah üçün sevirlər. Lakin qardaşın məhəbbəti bunun ona məhəbbətdən daha çoxdur. Allahın məhəbbəti ona daha çoxdur. Çünki qardaşın daha çox sevir. Bu hədis səni təşviq edir ki, mən müsəlman qardaşımı bacardığım qədər çox sevməliyəm. Qoy mənim məhəbbətim onun mənə olan məhəbbətdən daha üstün olsun ki, Allah da məni daha çox sevsin. Bunu bacarsa, qardaş, vallahi arada nə ixlaf olar, nə söz söhbət. Ona görə İbn Teymiyyə rəhməhullah deyir ki, əgər müsəlmanlar hər bir şeyə görə ixlafa düşsələr, hər bir şeyə görə mübahisə eləsələr, arada nə bir iffət, nə izzət qalar, nə də ki bir qardaşlıq qalar. Yəni hər şeyə görə söz söhbət eləmək olmaz, hər şeyə görə mübahisə eləmək olmaz, hər şeyə görə ixlafa düşmək olmaz. Gərək Allahdan qorxasan. Allah Subhanahu deyir ki: "Va'tasimu bihablillah cemian ve la tafarraqu." Allahın ipindən möhkəm yapışın və ixlaf eləməyin, parçalanmayın. Biz bu ayələri eşidəndə gərək əməl eləməyə çalışardıq. Bu ayələr nə üçündür? Bu hədislər nəyə görə deyilib, qardaş? İnsanın informasiya toplanması üçün, yoxsa əməl eləməsi üçün, qardaş?
məlumat toplamağa qalsa, burada aramızda bəlkə elə uşaqlar var ki, qardaşlar var ki, o birisindən daha çox məlumatlıdır. Lakin əməl baxımından gələndə görürsən ki, o birisi bundan daha çox əməl eləyir. Hansı daha əfsəldir? Əməl eləyən yoxsa məlumat toplayan? Çox ki, 100 dənə hədis bilirsən, əməl eləməyəndən sonra sənin üçün faydası var? Yox. Yahudilər nəyə görə qəzəblən, Allahın qəzəbinə düşər olan bəndələrdir? Çünki bildiklərini əməl eləmədiklərinə görə. Bildiyini əməl eləmir, qardaş. Ona görə məğdub aleyhim də qəzəbə düşər olanlardır. İnsan bildiyinə əməl eləsə, vallahi uca məqamlara, uca mərtəbələrə yetişər, çatar. Bir ayə bil, amma hədis, bir ayə bil, bir hədis bil, ona əməl elə. 100 ayə, 100 hədis bilib, əməl eləməyənin daha üstündür. Ola bilər, bir dənə ayə hədis eşitərsə, ona əməl eləyərsə, Allah qatında uzalarsan və sənə o biri qapılar açılır. İnsan əməl elədiyizə, öyrəndiyinə, eşitdə əməl elədiyiz, Allah da onun xeyri qapılarını açır. Çünki bəndə əməl eləməyə hərisdir. Amma adam var əməl eləyəm, ancaq elə eşitləyir, yığır, qaldır. Soruşanda danışanın bülbül kimi cəhsə var, maşallah nə qədər ki, bilir ha. Amma əmələ baxan görsən ki, dediklərinin heç biri onun özündə yoxdur. Əməl eləmir, əsər alaməti yoxdur. Ona görə sələflərin necə dedilər ki, çıx deyir, elmdir, çoxlu məlumat bilməklə deyil. Çoxlu hədis əzbərləməklə deyil. Elmdir, Allahın bir qəlbə saldığı bir nurdur. Ola bilər kimisə otursun, bütün Buxarını əzbərləsin, Müslim əzbərləsin, lakin əməl eləmir. Lakin o birisi 5 dənə ayə hədis əzbərləyib, 5 dənə hədis əzbərləyib, lakin o əməl, eşitdiyinə əməl eləyir. O, vallahi, o birisindən daha xeyirdir. Çünki şəriət nə üçün gəlib? Əməl eləmək üçün. Eşitdiyi və əməl eləmək üçün. Əgər biz bu ayə və hədislərə əməl eləmirsə, demək bu ayə hədislər bizə ki, bizə maraqlı deyil. Eləcə oxuyuruq üstündən keçirib, bizə aidiyyəti yoxdur. Əməl eləməlisən. Sələflərdən biri deyir ki, Meymun ibn Mehran rahimahullah. Deyir, bir qul namaz qılır və namazında oxuyur ki, Ələ lə'nətullah ələ zalimin, Allah zalimlər lənət eləsin və özə deyir zalimdir. Oxuduğunu əməl eləmir. Namaz qılır və qiraətində oxuyur ki, Ələ lə'nətullahi ələ zalimin, Allah zalimlər lənət edir və özə deyir zalimdir. Yəni, sən insanlara zülm eləyir, haqqını yiyir, orada namaz qılır, namazda da ayəni oxuyur ki, Ələ lə'nətullahi ələ zalimin, özə-özdən deyir lənət eləyir. Namaz oxuyur, namazında deyir, qiraətində deyir, özü-özdən deyir, lənət eləyir. Deyir ki, ələ lə'nətullah ələ zalimin və özü də zalimdir. Deməli, oxuduğun şeyin əməl eləmişsə, sənə bir faydası var. Yox, əksən əleyhivədir qiyamət günü. Oxuyur ayəni ki, zinaya yaxınlaşmaq olmaz, oğurluq eləmək olmaz, məsəl üçün müsəlmanın haqqını yemək olmaz, haram yemək olmaz. Haram da yiyir, müsəlmanların haqqına da girir. Eşdirir ki, ayə hədislərdə qeybət eləmək olmaz, nəmmamlıq eləmək olmaz. Qeybət deyilir, nəmmamlıq deyilir, qardaş, bu ayələr sənin əleyhivədir. Əgər bu ayələrə hədisə əməl eləməyəcəksə, niyə oxuyursan? Niyə eşidirsən? Niyə dəstədə iştirak etsən? Əgər sən əməl eləməyəcəksənsə, çünki qiyamət üçün əleyhi olacaq. Sənə gətiriləcək ki, sən filan vaxtda filan yerdə dəstə idin və ya filan yerdə filan ayəni hədisə oxudun. Niyə əməl eləmədin? Oxuyub özünə hüccət qaldırırsan. Gəlməmək, bir problem adam var, gəlmir. Deyir, Ayşə, gəlsəm indi vaxtım yoxdur ya da fikirləşir ki, gəlsəm, eşidirəm, mənə hüccət olacaq. Adam da, o da bir problem, o da bir məsuliyyət, ona görə sorumlu olacaq. Adam da var, iştirak edir, oxuyur, gəlir, amma ki, əməl eləmir eşitdiklərinə. Eşitdik ki, müsəlman üzərində haqları var, əməl eləmir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bir-birinizə zülüm eləməyin, bir-birinizə nifrət eləməyin, bir-birinizə arxa çevirməyin, bir-birinizə yardımsız qoymayın. Baxırsan ki, müsəlman burada zülüm eləyir qardaşına, müsəlmana arxa çevirir. Ehtiyacı var, yardımsız qoyur, qeybət nə edir, malın üzərindən mal satır, necə hədisin rivayətində gəlir, ləfsində gəlir ki, bir bizim malınız, ticarətinizdə ticarət qurmayanın malınızdan malını satma günə. Əməl eləmir. Bu hədislər nə üçün göstərir ki, müsəlmanın üzərində haqları var. Bir-birinizə sevin, zülüm eləmə, qeybət eləmə, əksinə sev, müsəlman qardaşının haqqını qoru. Kim bir müsəlmanın özü olmadan halda onun İrzini qoruyarsa, Allah subhanətlə onun cəhənnəm oduna, onun cəhənnəm arasında bir sipər çəkər və onun üzərinə bir pərdə çəkər, onu yandırmaz cəhənnəm odu. Müsəlmanın haqqını qoruyursan. Orada müsəlmanın qeybətə gedir, qardaş susur. Və sənin qardaşın yoxdur burada. Onun irzini qorumalısan ya yox. Əgər müsəlmanın qeybində onun irzini qoruyarsansa, Allah subhanətlə sənin cəhənnəm odundan qoruyar. Aleykümə səlam və rəhmətəllə. Peyğəmbər sallallahu aleyhi və səlləm başqa bir hədisdə deyir ki,
Bir nəfər insan yola çıxır. Gedir bir kəndə qardaşını ziyarət eləməyə. Allah Subhanahu ve Teala qarşısına mələk dilində, insan dilində bir mələk çıxardır. Deyir ki, ona sən hara gedirsən? Deyir ki, filan kənddə mənim bir qardaşım var, onu ziyarət eləməyə gedirəm. Mələk ona deyir ki, məgər sənin, onun sənə bir ehtiyac var, aravda nəsə bir, belə deyə də, mal bölgüsü nəsə bir şey varsa, ona görə gedirsən onun yanına, nəsə alacağım, verəcəyim var. Deyir, yox, sadəcə olaraq mən o qardaşımı sevirəm. Ona görə gedirəm ki, onu ziyarət eləməyə. Mələk də deyir ki, sənin üçün müjdə olsun, Allah da səni sevdi. Deməli, bir qardaşını sevdiyisə, onu ziyarətə gedir. Onu aparan nədir? Mala görə gedmir, borcunu almağa gedmir, nə bilim, borc verməyə getmir, nə və yaxud da ki, başqa dünya mənfəətinə görə gedmir. Onu qardaşına ziyarət eləmək, sövq eləyən nədir, yaxı? Allah sevgisi. Deyir, mən Allah sonu sevirəm, ona görə gedirəm onu ziyarət eləməyə. Mələk deyir ki, Allah da səni sevdi. Deyir, Allahın sevgisini qazanmaq hamı çalışırıq. Allah, Allahın sevgisini qazanmaq istəyirsənsə, müsəlman qardaşı sev. Sev, Allah da səni sevəcək. Çünki bu müsəlman toplumu ən xeyirli toplumdur. Ən xeyirli ümmətdir. Allah Subhanahu ve Teala deyir ki, kuntum xeyrə ümmətin uxricət linnəs. Siz insanlar arasından çıxarılmış ən xeyirli ümmətsiniz. Belə ümməti sevməmək olar, qardaş. Allah Taala bu ümməti ən xeyirli ümmət adlandırıb. Fərdlərdə naqislik ola bilər, hər hansı bir müsəlmanın hamı kamil deyil. Amma ümum toplum olaraq bu müsəlman toplumu Allah üçün ən sevimli toplumdur. Ən xeyirli toplumdur. Nəyə görə? Çünki aralarında olan təmuruna bil mərufidir, yaxşılığa əmr edərlər. Kuntum xeyrə ümmətin uxucətlinnəs təmuruna bil mərufi və tənhəvnə aləl münkəri və tu'minuna billəh. Nəyə görə xeyirli toplumda, nəyə görə xeyriyyə vəsfi var bunlarda? Deyəsən ki, siz yaxşılığa əmr edirsiniz. Münkər əməllərdən çəkindirirsiniz və Allaha iman gətirirsiniz. İnsan Allaha iman gətirməsə, yaxşılığa əmr etməklə pisliyin çəkindirmə onun üçün bir faydası var qiyamət günü. Heç bir faydası yoxdur. Savabını, əcrini görməyəcək. Çünki iman yoxdur. Çünki əməlləri qoruyub saxlayan nədir, qardaşlar? İmandır. Kafir insan ömrün axırına kimi sədəqə versə, onun bəhrəsini qiyamət günü görəcək, görməyəcək. Niyə? Çünki iman yoxdur. Lakin burada niyə görə Allah Subhanahu taala bax görürsən, yaxşılıq əmr etməklə münkəri nəhl etməyi imandan önə gətirdi. Halbuki iman olmasa heç bir faydası yoxdur onun, düzdürmü? Əcr baxımından. Dünyada ola bilər Allah Subhanahu taala mükafatlandırsın, lakin axirət günü heç bir savabı yoxdur. Çünki məsələ nə qədər mühüm olduğunu göstərmək üçün. Yəni o toplumda, İslam toplumunda, müsəlmanlar cəmiyyətində həmişə yaxşılıq əmr edib münkərdən çəkindirənlər olmalıdır. Müsəlman müsəlmanın eybini görəndə durub lağlağı eləyib onu ifşa eləməkdənsə, onu islah edib düzəltməlidir. Düzdür, qardaş? Çünki müsəlman toplumunda müsəlmanların eybini açmaq olmaz. İnsanların fohuşlarını açmaq olmaz ki, o yayılmasın. O insanlar bilməsin, ona adiləşməsin onlar üçün. Lakin biz hər birimizin eybini açsaq, bütün günahları orada-burada danışsaq, qardaş, o günahların heybəti qalmayacaq. Yəni onlar köşkünün ən əzəmətli olmayacaq. İnsan bilməlidir ki, bu günahdır, böyük bir şeydir, bunu eləmək olmaz. Sən kimə, sən fərq yoxdur, böyük və kiçik günah. Sən bax gör, kimə asisən. İstəyir kiçik olsun, istəyir böyük olsun. Ona görə xeyirli ümmətdir ki, qardaş, yaxşılığa əmr edir, münkərdən çəkindirir. Lakin bizdən əvvəlki ümmətlər, Bənu İsrail, niyə görə lənətə məruz qalmış bir toplum oldu? Çünki aralarında olan münkərləri heç vaxt inkar eləməzdilər. Və bildikləri halda əməl eləməzdilər. Kasıbın üzərində tətbiq edirdilər, varlığa gələndə rüşvət alıb dindarları istədiyi kimi hökm verirdilər. Allahın hədlərini kasıbların üzərində tətbiq edirdilər. Lakin varlılara gələndə eləməzdilər. Aralarında olan münkərləri inkar eləməzdilər. Ona görə Allahın lənətinə məruz qalmış, məğdub aleyhim, qəzəblənmiş bir tayfadır. Qəzəbə məruz qalmış bir tayfa ümmətdir. Lakin İslam ümməti bunun əksinə. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, nəfsim əlində olan Allaha and olsun ki, əgər aranızda olan münkərləri inkar etməsəz, yaxşılığa əmr etməsəz, Allah əzə və cədir sizə bir bəlan nazir edər və siz dua eləyərsiniz, Allah o bəlanı sizdən qaldırmaz. Niyə? Toplumda islah eləyənlər yoxdur. Müsəlman, müsəlman ancaq eybini açır, qeybət edir, nəmmamlıq edir. İslah eləmək yox, düzəltmək yox, əksi ifşa eləmək, düzdür, göz yummaq. Əgər belə olsa, bəla gələcək, nə qədər dua eləyəcək o cəmat, lakin o bəla onlardan qalxmayacaq. Onun üçün müsəlman cəmiyyətini qorub saxlamaq üçün həmişə o cəmiyyətdə islah eləyənlər olmalıdır. Əgər islah eləyənlər olmasa, o cəmiyyət batacaq.
İçində salihlər olsa da belə. Baxmıram ki, salihlər var, fərq eləmir. Əgər islah edən yoxdursa, müsəlmanlar xeyrə yönəldən yoxdursa, ora bəla gəlsin, o bəla hamıya aiddir. İçində salih də gedəcək, içində talih də gedəcək. Talih salihin əksidir. Salih insan, bir də onun əksinə deyir, salih olmayan günahkar, ona talih edirlər. Onun ki, insan həmişə müsəlmanın, bax, belə bu şeylər bizə nəyə göstərir? Müsəlmana rəhmətli, mərhəmətli olmalı və onun rəhmətinə bir edə nədir? Onun eyblərinin üstünü örtməsi və onu islah eləməyə çalışması, onu düzəltməsi, onu xeyrə yönətməsi. Və bu, müsəlmanın haqlarından biridir. Yoxsa elə harma bir-birimizə eybini açaq, bir-birimizə rişxənd eləyək, bir-birimizin nəmamlıq haqlarımızı pozaq, burada heç bir izzət, iffət qalmayacaq. Heç bir qardaşlıqdan söhbət ola bilməz. Və İslam dini də qardaşlıq qoruyub saxlamaq üçün gəlib. Və qeyd elədiyim kimi, Allah Rəsulunun sallallahu aleyhi və səlləm ilk gördüklərdən bir dənədir müsəlman qardaşlığını bərkitmək. Ənsarları, mühacirlər bir-birinə qardaş elədi. Məscidlərdə toplanırıq, nəyə görə? Aleyküm səlam, kətu. Məscidlərdə toplanmağın başlı səbəblərindən bir dənədir müsəlmanların mehriban olması. Xeyr üzərində cəm olmuşsan da Allaha cəmaat namazında cəm olmuşsan. Allah cəmaat namazından qılırsan, ibadət edirsən cəmaat şəklində. Ən xeyirli, ən əfzal namazlar hansı namazları kişilər üçün? Cəmaat namazları. Məscidlərdə qılınan cəmaat namazlardır. Bir müsəlmanla bir səhvdə duranda, çiyin-çiyinə, topuğa duranda, onunla yandakı qardaşı arasında məhəbbət, sevgi yaranır. Ona görə Allah Rəsulü sallallahu aleyhi ve sellem səhvləri düzəldəndə, deyir ki, düz durun səhvləri, səhvləri tahmin edir, bir nəfər müsəlman olur sahabələrdən, səhvdən biraz öndə olur. Niyə sinəsinə vurur? Deyir ki, Allah Taala qəlblərinizi ayırar sizə bir-birinizə, səhvlərinizi düz qoyun. Bugün müsəlmanların qəlblərinə sən bax, hamısı ayrıdır. Niyə görə səhvlərə baxman elə beləsən bunun qəlblərinin ayrı olmamağı? Gedirsən məscidlərə görmürsən nə qədər məscidlərdə olursan. Biri qabaqda durur bir addım, biri bir santim qabaqda, biri arxada topuqlar birləşmir, çiyinlər bir-birinə birləşmir. Səhvlər var belədir, əyri-əyridir. Qəlblər bir-birinə bağlı deyil ona görə, qardaş. Qəlblər bir-birinə uzaq olduğuna görə. Allah Rəsulü hətta buna da fikir verir. Dirsin səhvlərdə düzəltməsə Allah təalasın qəlblərinizi ayırar, qorxmursunuz bundan. İnsan səhvində, sağında, sonda qardaşı ilə çiyin-çiyinə duranda, topuq-topuğa duranda ona qarşı məhəbbəti yaranır. Və cəmaat namazlarını görsən, mühümlüyünün biri də odur ki, müsəlmanları bir-birinə mehriban eləyir, bir-birinə birləşdirir. Sən bəlkə də nisa vaxtı görmədiyin qardaşı cəmaat namazda görə bilərsən. Xüsusilə cümə namazlarında. Bəzi müsəlmanlar var, deyək ki, hər dəfə cəmaat namazına gələ bilmir. Lakin sən onu cümə namazda görə bilərsən, düzdür? Hala hava soruşsan, necə sən qardaş, nisa vaxtı səni görmürəm, nəsə bəlkə ehtiyacın var, maraqlanırsan qardaşınla. Və müsəlman da müsəlmanla maraqlanmalıdır, onun irzini, namusunu qorumalıdır. Müsəlmanın malını qoyur, müsəlmanla maraqlanmalıdır, əl gələcək, qısaca olaraq budur. Allah subhanətə bizi bir-birimizə qardaş eləyəndən sonra çalışın bu qardaşlığımızı pozmayaq. Və biz bir-birimizi tanımırdıq, yenə deyirəm, qardaş burada çoxsa bir-birini tanımırdıq. Bizi tanıtdıran Allah tanıtdırır, nə ilə bizi bir-birimizə tanıtdırdı qardaş? İmanla, İslamla. Bizi bir-birimizə qardaş eləyəndən sonra bu neməti itirmək olmaz. Allahi, qardaşlıq neməti ən böyük nemətlərdən biridir. Müsəlman bir-birinə qarşı rəhmli, mərhəmətli, şəfqətli olmalıdır. Müsəlman sevməlidir, ona buğz eləməməlidir, ona nifrət eləməməlidir. Onun üçün ancaq xeyir istəməlidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir ki, لا يؤمن أحدكم حتى يحب لأخيه ما يحب لنفسه. Sizlərdən biriniz özünə istədiyini müsəlman qardaşına istəmədiyicə kamil iman sahib ola bilməz. Bu hədis sizdən eşidəndə nə göstərir, səndə nə yaradır? Ki, mən müsəlman ancaq xeyir istəməliyəm. Bu da sevgidən, mərhəmətdən dolayan bir şeydir. Deməli, özümə nə istəyirəmsə, ahirət və dünyavi xeyirlərdən, deməli, yanımdakı müsəlman qardaşına da onu istəməliyəm. Əgər hamımız belə olsa, vallahi sənə deyirəm, aramızda heç vaxt ixtilaf olmaz. Öz istədiyi, qardaşıma istədiyisə, heç vaxt ixtilaf ola bilməz. Həm ahirətlə bağlı olsun, həm də dünya məsələlərinə bağlı olsun. Ən çox özünə nə istəyirsən? Cənnəti, Allahın razılığı, düzdürmü qardaş? Deməli, müsəlmanın qardaşı da onu istəməlisən. Və o yola aparan yolları qardaşıma yönətməlisən. Müsəlmanı asiliklərə, günahlara yox, Allaha itaətə yönətmək lazımdır. Müsəlmanın qardaşı bunu öyrətməlidir. O şey ki, orada itaət var, orada Allahın razılığı var, qardaşı ona yönətməlisən. Yoxsa bəzi müsəlmanlar işmə gedir, ancaq əyləncə mərkəzlərini çağırır. Görməzsən, dərslərə çağırsın, xeyir məclislərə çağırsın, gedir nəsiyyət eləməz, gedir cəmaat namazlarını qılar. Belə şeylər, belə müsəlmanlar da var, qardaş. Ancaq elə çağırdığı yerlər əyləncə mərkəzlərdir. Oyun oynamaq, əyləncə, çayxana, nə bilim, başqa-başqa şeylər.
Qardaş, o mübah olan şeylərin də yeri insan öz nəfsinə də mən deyirəm vaxt ayıra bilərsən, bəli. Nəfsin rahatlığı üçün bəzi bu mübah şeylərdən istifadə edə bilərsən, lakin müsəlman belə olmamalıdır. Başa düşdün qardaş. Ancaq mübahlarla məşğul ola bilməzsən. Deməli öz və istədiyi bir müsəlman qardaşıma da istəməlisən. Özün üçün yaxşı mini istəyirsən, müsəlman qardaşın üçün istə, doyur Allah ona versin. Evin var, müsəlman qardaşıma da istəyir ki, ya Rab, onun da evi olsun. Övlad istəyirsən, müsəlman qardaşıma da istə, ya Rab, onu da xeyirli zürriyyətlə onu mükafatlandır. Özünə nə istəyirsənsə müsəlman qardaşıma da onu istəməlisən. Belə olarsa, hamımız belə olsaq, vallahi deyirəm, o cəmiyyətdə, o müsəlman toplumda ancaq xeyir olar. Müsəlman bir-birinə dua eləməlidir, bunu unutmaq lazım deyil. Həmişə qardaşların üçün dua elə. Bizlər bəlkə də üzdə bir-birimizdə cəzakallah, xeyran, barakallah, fiq deyirik. Allah səndən razı olsun, görürüm, qeybində eləyən var. Namazda, ya Rabbim, filan qardaşımın problemi, onun problemini aradan qaldır. Ancaq özümüzsə, nəfsimiz nəfsimiz, ya Rabbim, işim gedmir. Ya Rabbim, məni cəhənnəm odundan qoru. Ya Rabbim, mənə salih övlad. Yaxşı, müsəlman qardaşı var istədə qardaş. Duavın qəbul olmaq istəyirsənsə, müsəlman qardaşı qeybində dua elə. İstəyirsən Allah duavı qəbul eləsin qardaş. Müsəlman qardaşı qeybində dua elə. Allah Rəsulü sallallahu aleyhi və səlləm deyir ki, deyir, hər bir qulun deyir, müstəcəb duası var. Daha doğrusu, deyir, qulun müsəlman qardaşının qeybində etdiyi duası müstəcəbdir. Nə deməkdir qeybində? Şimdi mən evdə oturmuşam, deyirəm, ya Rabbim, Samir qardaşa rəhm elə, onu bağışla. Ya Rabbim, onu xeyrə müvəffəq elə. Ya Rabbim, Nahid qardaşa xeyrə müvəffəq elə. İşi asanlaşsın, işi geçsin. Ya Rabbim, filan kisə kömək elə. Qeybində də yüzünə demirsən. Qeybində eləsən, deyir, o dua müstəcəbdir. Onun başının üstündə Allah Taala bir mələk təyin eləyər və o hər dəfə dua elədiksə, mələk onun üçün amin və sənin üçün də olsun deyər. Qardaş, duavın qəbul olmaq istəyirsən, müsəlman qardaşın üçün dua elə. Ehtiyacı var nə? Ya Rabbim, mənə şəfa ver. Şəfa, ehtiyacı var şəfaya. Yaxınlardan kimsə xəstə, onun şəfasına ehtiyacım var. Düzdürmü qardaş, sən ki, şəfa tapsın. Ya Rabbim, filan qardaşın anasına şəfa ver. Ya filan özünə şəfa ver ki, mələk də sənə desin ki, amin, sənin üçün də olsun. Bax, belə eləməyin, həm sənin müsəlmana qarşı olan sevgi artıracaq. Həmsinin öz ehtiyacın aradan qalxmasına səbəbdir. Bax, müstəcəb dua budur. İnsan deyir ki, ya müstəcəb vaxtlar var da insanın duasının qəbul olunması üçün müəyyən şərtlər var da. Yəni o şərtlər olmasa insanın duası qəbul olmur. Məsələn, qafil qəlbdən olan dua qəbul deyil. 100 dəfə desin ki, ya Rabbim məni bağışla. Amma qəlbində dünyadadır. Başqa yerdə, ticarətindədir. Tükanı tapşırmışam buna. Əstəğfirullah. Ya Rabbim mənə yardım et. O tükanın axırı nə olacaq? Ya Rabbim. Qafildir. Onun üçün Allah Rəsulü deyir ki, Allah Taala qafil qəlbdən heç də duanı qəbul eləməz. Burada dua eləyir, fikir başqa yerdədir. Dilində əstəğfirullah deyir, fikir başqa yerdədir. Burdan dua eləyir. Desən ki, sən nə dua elədin? Ha, nə dedim? Qafildir. Bu qafilin əlamətlərindəndir. Çünki niyə? Burdan dua eləyir, qəlbi bizə başqa yerdədir. Deməli qafildir. Duasında qafildir. Onun ki, Allah Rəsulü deyir ki, Allah qafil qəlbdən fikir başqa yerdə olan qəlbdən deyir, duanı qəbul eləməz. İnsan nə deyirsə onun qəlbinə getməlidir. Qəlbin onu hiss eləməlidir. Və sənin də əgər duavın müstəcəb olmaq istəyirsənsə qardaşım, müsəlman qardaşıva qeybində dua elə. Həm sənin ona olan sevgi, mərhəmət, məhəbbətini artıracaq, düzdürmü? Həmçinin duavın da qəbul olmasına səbəbdir. Bax, bu dinimiz bizə bunu öyrədir. Bunlar nə üçündür? Müsəlmanların bir olması üçün. Müsəlmanların bir-birini sevməsi üçündür. Vallahi bu eşitdiklərimizi əməl eləsək var, Allahın dərgahında o qədər ucalarsan ki, əməl elədikcə Allah Taala sənə bütün xeyir qapılarını açacaq. Çünki əməl edirsən. Və xeyir qapıları da çoxdur. Lakin əməl eləmədiyiniz o qapılar sənin üzvə bağlıdır. Madam ki, əməl eləmirsən, əməl eləmək istəmirsən, qapı sənin üzvə niyə açılmalıdır ki? Düzdür? Lakin əgər o xeyir qapılarının bir-bir üzəri və açılmanı istəyirsənsə, qardaş, eşitdiyin, bildiklərin, ayə və hədislərə əməl elə. Hamısı sənin xeyrin üçündür. Yoxsa əməl eləməsək, onda bu ayələrlə, ayələri oxumaqda, hədisləri oxumaqda bizə nə faydası var ki? Yahudilər bildiklərini əməl eləmədilər, Allahın qəzəbinə düşər oldular, ondan əksinə nəsranilər də kör-körana əməl elədilər, elmsiz, zatsız, cahilcəsinə. Onun üçün müsəlman hər iki taifəyə oxşamamalıdır. Onun üçün bəzi abidlər var ki, nəsranilərə bənzəyir ibadətlərində, bəzi alimlər də var ki, yahudilərə bənzəyirlər elmlərində. Bu birisi cahilcəsinə bidət üzərində ibadət edir, xurafatlarla.
Nə olsun abiddir. Elm yoxdur axı, elm üzərində eləmir. Bu birisə də ki bildiyinə əməl eləmir. Elm öyrənib, lakin əməl eləmir. Yahudinin misalındadır. Bu şeylər o deməkdə məqsəd odur ki, qardaşlarım, biz əgər möhkəm olmaq istəyiriksə, sabit olmaq istəyiriksə və bir-birimizə qarşı şəfqətli, mərhəmətli olmaq istəyiriksə, qardaşlar, bax bu ayə hədislərə əməl eləmək lazımdır. Və müsəlman müsəlmanı sevməlidir, müsəlman müsəlmana nifrət eləyə bilməz, müsəlman müsəlmana buğz eləyə bilməz, onu yardımsız qoya bilməz və əgər Allahın yardımını öz üzərində istəyirsənsə, həmişə müsəlman qardaşın yardımında ol. Kimin Allaha ehtiyacı yoxdur burada? Vallahi hər bir anında sənin Allaha ehtiyacın var. Düzdür? İstir dünya məsələlərində olsun, istir ahirət məsələlərində olsun. Hər bir halında sənin Allaha ehtiyacın var. Allahın sənin ehtiyacı ödəməyini istəyirsən, Allahın sənin yardımında durmanı istəyirsənsə, müsəlman qardaşın yardımında dur. Vallahu fil aunil abdi, fi aunil abdi, ma kanal abdu fi auni akhihi. Bir qul öz qardaşının yardımında durduqsa, Allah da onun yardımında duracaq. Allaha ehtiyacın var, qardaş, hər anında ehtiyacın var. Hətta nəfəs alanda, nəfəs verəndə belə sənin Allaha ehtiyacın var. Allahın ehtiyacın var və Allahın yardımı üçün sən müsəlman qardaşın yardımında dur. Və bu hədis sənə nə göstərir? Bu hədis səndə qardaşa qarşı məhəbbəti artırmayacaq, sevgini artırmır, ona qarşı rəhmli olmağı artırmırmı, qardaşım? Yəni, ona göstərir, sən qardaşa qarşı sevgini mərhəmətli olmalısan, şəfqətli olmalısan, ona rəhm eləməlisən. Ehtiyacı var, ehtiyacında durmalısan, qarşısında kömək eləməlisən. Yoxsa ki, onu yardımsız qoymaq olmaz. Müsəlman müsəlmanı yardımsız qoya bilməz, qardaşım. Vallahi müsəlmanlar bir toplumda, onlar həmişə gərək bir-birinin yardımında olsun. Sən, yarhamı qallar, sən bir müsəlmana kömək eləməyəndən sonra, qardaş, nəsanələrin sənin qardaşı kömək eləməyənə sanırsan, qardaş. Eləsə də müəyyən ehtiyacına görə eləyəcək. Sabah səhərcə ki, mən sənə filan gəlmişəm, davay sən də mənə, indi onu elə. Amma müsəlman, həqiqi müsəlman, öz müsəlman qarşı təmənnasız kömək eləyir. Qarşılığında heç bir şey ummur, heç bir şey. Mən sənə eləmişəm, sən də mənə elə, elə şey yoxdur. Bu ancaq qafil insanlar Allahın dinindən xəbərsiz olan insanlar eləyir. Öz nəfsini, öz ehtiyacı düşünən insanlar eləyir. Əşi, bir müsəlman həmişə qardaşının ehtiyacı öz ehtiyacından üstün olmalıdır. Hətta görürsən, bəzi alimlər nə deyirlər? Deyirlər, əgər indi dua istəmək qardaşdan müstəhəbdir, axı düzdürmü qardaş? Sən kimsə dua istəyə bilərsən ki, ey filan qardaşım, eşitdim ümrəyə gedirsən. Mənim üçün dua eləyərsən və xəstəm var, dua ilə xəstəm şəfa tapsın. Alimlər nə deyirlər bu məsələdə? Deyirlər ki, bax, ancaq öz ehtiyacına görə istəyirsə, deyir, bu bəyənilmir. Yəni, mənim ehtiyacım var, nəyəsə, düzmü qardaş? Mən də fikirləşirəm ki, bu adam gedir də ümrəyə gedir, ziyarətə gedir. İndi orada müəyyən məkanlar olacaq, müəyyən yerlər olacaq, müstəcəb vaxtlar var, düzdürmü? Müstəcəb məkanlar var ki, orada dua eləsək, inşallah ki, duası təbul. Öz nəfsini fikirləşir, öz ehtiyacını deyir, qardaşım, mən sən dua eləyərsən. Bax, bu bəyənilmir. Çünki ancaq öz nəfsini fikirləşirsən. Qardaş da savab qazanmalıdır orada, dua eləyən adam. Amma sən nə niyyət edirsən? Sən desən ki, mən buna deyirəm ki, qoy mələklər də axı ona amin deyəcək mənə orada dua eləyəndə. Qoy onun da ehtiyacı ödənilsin. Hə, deyir, bu niyyətlə eləsən, deyir, bəli, bu bəyənilir, müstəhəbdir ki, sən bir qardaşın Aleksandr Katun. Sən bir qardaşın var, deyə bilərsən, mən sən dua elə. Lakin ancaq öz nəfsi fikirləşən bu bəyənilmir. Amma həm də onun ehtiyacını da istəyirsən ki, ehtiyacı aradan qalxsın. Onun ehtiyacı aradan qalxsın. Və Allah subhanahu taala mənə verdi, ona da versin. Bildim də bildim. Ona da versin. O zaman deyirsən, bu niyyətlə ondan dua istə. Bu niyyətlə ki, ya Rabbim, onun ehtiyacı ödənsin deyə. Yoxsa özü fikirləşmə. Belə olarsa, qardaş, sən mənə deyən görürüm, o toplumda şər olar, ay qardaş. O müsəlmanlar arasında söz-söhbət ixtilaf olar. Nə qədər ixtilaf eləyəcəksən, ruhdan düşəsən. Güc-qüvvət gedəcək. Allahın yardımı da gəlməyəcək. İxtilaflar baş verdi, ümmət zəiflədi. Lakin əvvəlki topluma bax, səhabə tabin toplumuna, müsəlmanlar bir yerdə idi. Möhkəm idilər, ixtilaf eləmirdilər. Allah təala onlara zəfər verirdi, izzət verirdi. Lakin müsəlmanlar Quran sünnədən uzaq düşdülər, ixtilaf elədilər. Allah Subhanahu o izzəti o müsəlmanlardan aldı. İndi görürsən kafirlər müsallat olub müsəlmanların üzərinə. Hətta müsəlman müsəlman üzərinə müsallat olub. Görürsən müsəlman müsəlman əlindən əziyyət çəkir, dilindən əziyyət çəkir. Həm dinində qabağı kəsir. Bir də tayfalar çoxdur axı, bidətçi tayfalar, İslam'a nisbət olan. Həmçinin dünyəvi işlərində sənə maneçi törədir. 2 dənə dükan yan-yan açanda paxıllığından partdir, bilmir neynəsin. Elə heç çalışır ki, dükanı bağlansın, bankrot olsun, mən rahat işləyim. Səbəb Quran və sünnədən uzaq düşməkdir və öz nəfsini fikirləşməkdir.
və dünyanın da qəlbini hakim etməsidir. Dünya müsallat olub qəlbində, ancaq özünə fikirləşir. Allah subhanahu wa ta'ala bizi belə müsəlmanlardan eləməsin. Amin. Allah subhanahu wa ta'ala bizi bir-birini sevən, bir-birinə yardım eləyən, bir-birinə rəhim, mərhəmət göstərən müsəlmanlardan eləsin. Amin. Allahdan istəyirəm ki, Allah subhanahu wa ta'ala bizi həmişə xeyir üzərinə cəm eləsin. Eşitdiklərimizə əməl eləyən qullardan eləsin. Subhanakallahumma wa bihamdik, əşhədu an la ilaha illə ənt, əstəğfirullah və atubu iləyh.